Kosova hökumətinin avtomobil nömrələri ilə bağlı qəbul etdiyi yeni qanun avqustun 1-dən qüvvəyə minməli idi. Lakin burada yaşayan serblərin etirazları nəticəsində bu qərarın qüvvəyə minməsi bir ay təxirə salındı. Maraqlıdır, bu müddət gərginliyin azalması üçün kifayət edəcəkmi? Əvvəlcə sözü gedən qanuna nəzər yetirək. Burada deyilir ki, Kosovada yaşayan serblər də daxil olmaqla hər kəsin rəsmi Priştina tərəfindən təqdim olunan şəxsiyyət vəsiqəsi və avtomobil nömrəsinə sahib olması vacibdir. İlk baxışdan təəccüblü heç nə yoxdur. Lakin münaqişənin tarixinə və ölkədə yaşayan Alban və Serb xalqları arasındakı qarşıdurmalara nəzər yetirdikdə kiçik bir qığılcımın yenidən müharibəyə səbəb ola biləcəyini görürük. Kosovanın demografik xəritəsinə nəzər yetirdikdə, şimal hissəsində serblərin çox olduğu müşahidə edilir. Baxmayaraq ki, ölkənin rəsmi mənbələri 2 milyon əhalisi olan Kosovada serblərin ümumi əhalinin 1,5%-ni təşkil etdiyi görülür. Müstəqil mənbələrin məlumatına görə, onların sayı 100 mindir, yəni 5%-dən bir qədər çox. Bura Kosovadan qaçqın düşən 70 minə yaxın serbi də əlavə etmək lazımdır. Ölkədə yaşayan serblər Priştinadakı iqtidarı qəbul etmir. Serbiyaya aid şəxsiyyət vəsiqələri və avtomobil nömrələri istifadə edirlər. İqtisadi əlaqələri də Serbiya ilədir. Sözü gedən qanun qüvvəyə minərsə, Serbiyadan qopacaqlar. Əks halda isə Kosovadan. Bu da indiki hadisələr fonunda yeni yaranmış Kosovanın vaxtı ilə Serbiyaya ehdiyinin eynisi ilə üzləşib. Yəni, ərazi bütövlüyünü itirə bilər. Kosovadakı bu münaqişəni ötən əsrin sonlarında Yugoslaviyanın dağılmasına səbəb olan tarixi hadisələrdən ayırmaq olmur. Belə ki, vaxtilə vahid Yugoslaviya Federasiyasında yaşayan bu 7 dövlət 1974-cü ildə qəbul edilmiş konstitusiya ilə özünü idarə etmə, mədəni muxtariyyət, ana dilində məktəb və televiziya verilişləri kimi haqlara sahib idi. Lakin 1990-cı ildə Serbiya bu konstitusiyanı ləğv etdi. Əvvəlcə, federasiyanı təşkil edən respublikalar ayrıldı. Kosova isə 2008-ci ildə qopan son parça oldu. Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı Kosovanı tanısa da, bəzi dövlətlər bunu qəbul etmədi. Səbəb isə 1999-cu ildə NATO qoşunlarının Serbiyanı bombalaması, Kosovanın qərbin hərbi müdaxiləsi ilə müstəqil dövlətə çevrilməsi idi. 1996-99-cu illərdə Rusiya prezidenti Boris Yeltsinlə Birləşmiş Ştatlar prezidenti Bill Clintonın ardıcıl görüş və telefon danışıqlarının əsas mövzularından biri də Yugoslaviya məsələsi idi. Serbiyanın Rusiya üçün tarixi və strateji əhəmiyyətini yaxşı bilən Clinton uzun müddət Kosovadakı serb hakimiyyətinə göz yumurdu. Lakin Slobodan Miloševiçin burada etnik təmizləmə siyasəti aparması, NATO-nun 1999-cu ildə Serbiyanı bombalaması və Kosovaya ordu yerləşdirməsi ilə nəticələndi. Sonrakı proseslər hər kəsə məlumdur. 6 ay sonra Yeltsin postunu Putinə verdi. 2008-ci ilin fevralında Kosova müstəqilliyi elan etdikdə isə Rusiya Gürcüstana hücum edərək Şimali Osetiya və Abxaziyanın müstəqilliyini tanıdı. Sonradan eyni taktikanı Ukrayna üçün də istifadə etdi. Kosova məsələsi həm Kremlin, həm də şəxsən Putinin Qərbə qarşı inamsızlığının əsas səbəbidir. Bir-birini sevməyən iki xalqla yanaşı, Qərb-Rusiya qarşı durmasının da əsas cəbhələrindən olan Kosovada gərginliyi artıracaq adi bir hadisə uzun illər davam edəcək müharibəyə səbəb ola bilər.